Salam uşaqlar, sizlə mən Kamil və biz bugün Five Nights at Freddy ilə danışacağıq. Oyunda 4 dənə personaj var və oyunun özü 1989-da keçirir. Ən sevdiyim personaj Golden Freddy'dir. Oyunda biz saat 6-ya qədər animatronikdən qorunmalıyıq. Biz elə eləməliyik ki, zayatka qurtarmasın və oyunda bir kamera var. Və yaxşı görmək üçün mən sizə belə şəkil qoymuşam. Oyunda Freddy, Bonnie, Chica, Foxy deyə personajlar var və bir qatil personaj da var. O uşaqları. Və bizim belə 4 personajımız yarandı. O öz tələsinə özü düşmüşdü və o animatronik kostyumunu geyinib orada da qaldı. Və bu animatroniklərin çox qorxulu tarixi varmış və nəhayət qurtardı. Sağ olun uşaqlar, yaxşı qalın və like atmağı və abunə olmağı unutmayın.